Erməni təxribatı nəticəsində şəhid olan sərhədçi əsgərlə viza mərasimi keçirilir. Məlumata görə 1996-cı il təvəllüdlü Orxan Nazimoğlu Paşazadənin cənazəsi yaşadığı Cəlilabad rayonunun Cəfərxanlı kəndinə gətirilib. Viza mərasimində Dövlət Sərhəd Xidmətinin nümayəndələri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Cəlilabad rayon şöbəsinin rayon rəhbərliyi, şəhidin ailə üzvləri və ictimaiyyət nümayəndələri iştirak edir. Qeyd edək ki, ötən gün axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhəddindəki təmas xəttində atəşkəs rejimi kobud şəkildə pozulub. Düşmən snayperi tərəfindən açılan atəş nəticəsində Qazax rayonunun Quşçu Ayrım kəndi yaxınlığındakı sərhəd döyüş məntəqəsində xidmətdə olan sərhədçi əskər Paşazadə Orxan Nazimoğlu yaralanıb. Dərhal Qazax rayonunun diaqnostika mərkəzinə təxliyə edilsə də həyatını xilas etmək mümkün olmayıb.